Gələn ay birinci kursa başlayırsansa bunları bilməlisən. Part 2. Müəllimlərinizlə mübahisəyə girməyin. Təbii ki, bu haqqınızı tapdaladın demək deyil. Əgər siz haqlısınızsa, bunu hörmət çərçivəsində ifadə eləyin. Çünki onlar müəllimdirlər, siz tələbəsiz və bu gələcəkdə sizə problem yarada bilər. Hansı könüllülüklərdə və tədbirlərdə iştirak eləsəm yaxşıdır deyə düşünürsünüzsə, çalışın öz ixtisasınıza uyğun olan tədbirlərə gedin. Çünki hər hansı sizə dəxlisi olmayan yerlərə getməyiniz, oradan sertifikat götürməyiniz mənasızdır. Amma əgər siz xaricə getməyi düşünürsünüzsə universiteti bitirəndən sonra, yəni magistr oxumaq üçün World Urban Forum, Formula 1, COP29 və s. kimi beynəlxalq tədbirlərdə mütləq iştirak eləyin. Oranın könüllüsü olmaq həqiqətən önəmlidir. Çünki beynəlxalq xarakter daşıyır. Əgər yuxarı kurslar sizlə zarafat eləsələr vecinizə almayın. Çünki eşitdiyimə görə bəzi yuxarı kurslar sırf zarafat adı ilə birinci kursları səhv otaqlara yönləndirirlər və səhv məlumatlar verirlər. Bu heç gülməli deyil. Sizdən bir neçə il tez başlayıblar deyə bu yuxarı kursları daha üstün etmir. Çox vaxt fakültənin divarında həmin cədvəl vurulur və orada hansı qrupun hansı dərsdə saat neçədə olduğu göstərilir. Orada olmasa belə girib dekanlıqda tutordan soruşa bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.